Güzəştli mənzil satışı ilə bağlı kompüter sistemlərinə və məlumatlarına qanunsuz müdaxilə edən şəxslər məsuliyyətə cəlb ediliblər. Missiyası xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizlik Xidməti və MİDA məlumat yayıb. Qeyd olunur ki, Mənzil İnşaatı Dövlət Agentliyinin növbəti layihəsi Yasamal Yaşayış Kompleksinin ikinci mərhələsində 442 mənzilin 30 mart 2022-ci il tarixində güzəştlə satışı prosesi yerinə yetirilərkən, kənardan müxtəlif şəxslər tərəfindən informasiya texnologiyaları sahəsində xüsusi kompüter proqram təminatından istifadə edilməklə mənzillərin seçimi prosesinə müdaxilə halları müşahidə edilmiş. Agentliyin şəffaf fəaliyyətinin təcəssümü kimi bu məsələnin araşdırılması üçün aidiyyatı üzrə Dövlət Təhlükəsizlik Xidmətinə müraciət edilib. Dövlət Təhlükəsizlik Xidməti ilkin araşdırmalar apararaq faktla bağlı Cinayət Məcəlləsinin 273.3.1 və 273.3.2-ci qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən kompüter sisteminə və kompüter məlumatlarına təkrar qanunsuz müdaxilə maddələri ilə cinayət işi başlanılıb. Müəyyən edilib ki, Azərbaycan vətəndaşları Məmmədov Elçin Elmanoğlu, Hacıyev Ruslan Afizoğlu, Hüseynov Firudin İlqaroğlu, Lətifzadə Yunis İltimasoğlu, Abdullayev Tərlan Tahiroğlu və Məmmədov Cavid Fərhadoğlu digərləri ilə əlbir olub, ayrı-ayrı qruplar halında Mənzil İnşaatı Dövlət Agentliyinin güzəştli mənzil informasiya sisteminə daxil olmaq, oradakı məlumatları dəyişmək hüququ olmadan maddi maraq zəminində onlara müraciət etmiş şəxslərin güzəştli şərtlərlə mənzil əldə etmələrini təmin etmək məqsədi ilə xüsusi kompüter proqram təminatları hazırlayıb və uyğunlaşdırıb tətbiq etməklə 30 mart 2022-ci il tarixində güzəştli mənzil informasiya sisteminə daxil olub və kompüter məlumatlarını qəsdən təkrar dəyişdirib qanunsuz müdaxilə etmiş, bu hərəkətləri ilə hüququ olan vətəndaşların ümumi və bərabər əsaslarla güzəştli mənzil əldə etmək imkanını məhdudlaşdırmaqla və dövlət orqanlarının normal fəaliyyətinə mane olmaqla əhəmiyyətli zərər vurub. Həmin şəxslər Cinayət Məcəlləsinin 273.3.1 və 273.3.2-ci maddələrində nəzərdə tutulan cinayət əməllərini törətməkdə şübhəli bilinərək təqsirləndirilən şəxs kimi cinayət məsuliyyətinə cəlb ediliblər. Cinayət işi üzrə araşdırmalar davam edir. Hazırda Dövlət Təhlükəsizliyi Xidməti və Mənzil İnşaatı Dövlət Agentliyi tərəfindən qeyd olunan məsələlərlə bağlı zəruri hüquqi prosedur tədbirlər yerinə yetirilir. Dövlət tərəfindən güzəştli mənzil satışı prosesinə kibir cinayətlər yolu ilə və ya digər qanunsuz müdaxilə halları və belə əməllər nəticəsində vətəndaşların seçimindən yayındırılmış mənzillərə dair obyektiv hüquqi qiymət verilməsi təmin ediləcək. Araşdırmaların nəticələri barədə ictimaiyyətə əlavə məlumat veriləcək.